Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı İqtisadi Təşəbbüslərə Yardım İctimai Birliyinin sədri Azər Mehdiyevdir. Azər müəllim, xoş gəlmiş studiyamıza. Xoş gəldik. Azər müəllimdən biz son günlər Maliyyə Nazirini Samir Şərifovun ölkə mediasına verdiyi müsahibə və digər iqtisadi məsələlər barəsində fikir mübadiləsi aparacaq, daha doğrusu fikirlərini öyrənəcək. Azər bəy, elə başlayaq son müsahibədən, ölkə telekanallarından birinə verdiyim müsahibədən. İstiqraz məsələsi daha çox maraqlandırır insanları. Milli valyuta ilə istiqrazların buraxılması. Bu məsələ sərf edəcək mi hökumətə və insanlara? Məsələ ondan ibarətdir ki, artıq uzun müddət müzakirə olunur. Ölkədə bir iqtisadi böhran var. Valyuta bazarında bir çaxnaşma mövcuddur. Yəni, valyuta bazarındakı durumu da hər kəs bilir. Və təbii ki, mövcud vəziyyətdən çıxmaq üçün hökumətin ciddi tədbirlər həyata keçirməsi tələb olunur. Məsələn, keçən dəfə biz demişdik ki, bu həm taktiki istiqamət, həm də strateji istiqamət olmalıdır. Və son zamanlar görürsünüz, ölkədə valyuta bazarında müəyyən məhdudiyyətlər qoyuldu ölkədən valyutanın axını qarşına almaq üçün və həm də yalnız valyutanın axını qarşına alması üçün deyil, eyni zamanda ölkədə valyuta bazarında belə deyək, o gərginliyi azaltmaq üçün, ajiotajı yatırmaq üçün bir sıra addımlar atıldı. O cümlədən burada daxildə belə deyək, valyuta dəyişmə məntəqələrinin dəvət edilməsi, belə deyək ki, valyuta satışının hərraclar vasitəsində Mərkəz Bank tərəfindən həyata keçirilməsi və s. kimi addımlar. Ancaq belə bir təsəvvür hazırda formalaşıb ki, bu ajiotaj dövründə əhali əlində olan manatı ya dolları çevirib yastıq altına yığıb, yaxud da əhalinin evdə yastıq altında böyük vəsaitləri var. Onlar banklara etibar eləmirlər və bu vəsaiti iqtisadi dövrəyə qoşmaq lazımdır. Həqiqətən də vəsaitin iqtisadi dövrədən kənar qalması iqtisadiyyatımız üçün yaxşı nəticələr vəd eləmir. Bu çox vacib məqamdır. Yəni, bu vəsaitin iqtisadi dövrəyə cəlb olunması son dərəcə vacibdir. Bu bir mənalı olaraq belə. Və təbii ki, hökumət dünya təcrübəsində sınaqdan keçmiş müxtəlif alətlərdən istifadə edir. Bunlardan biri də məhz istiqrazların buraxılmasıdır. Özdə nazir elan elədi ki, iki tip istiqrazlar buraxmaq niyyətindədir. Biri manat istiqrazları. Evet. Və bunu qeyd elədi ki, bu inflyasiya səviyyəsindən yüksək bir faizlə təqdim olunacaq. 12%. Bəli. Hələ ki 12 dedilər. Yəni bu söhbət ondan gedir ki, onlar gözlənilən inflyasiya səviyyəsini qiymətləndirməlidirlər. Ən azı ki, əhalinin bu vəsaitləri də itki baş verməsin və ondan üstünə əlavə faiz qoymaqla bunu belə deyək ki, əhalidən bu vəsaiti cəlb etmək niyyətindədir. Yəqin ki, burada da İndiki halda bu bank faizləri məsələsində də ortalığa bir məsələ çıxır. İkinci istiqamət valyutada, yəni dollarla olan istiqrazlardır. Bunu da bəyan edirlər ki, bu da əhalinin əlində olan valyuta vəsaitlərinin prosesə cəlb olunması, onlara gəlir vəd edilməsinə bağlıdır. Əvvəldən onu deyək ki, bu, bayaq qeyd elədiyim kimi, dünya təcrübəsində sınaqdan çıxmış üsullar. Yaxşı üsullar deyən. Bəli, özünü təsdiq eləmiş üsullar. Ancaq burada bir məsələ var. Yenə də biz bu addımı ata görək nə baş verəcək prinsipindən çıxış edirik. Sınaq səhv üsulundan. Məsələn, 2014-cü ildən üzvbəri neftin qiymətinin aşağı düşməsi prosesi gedir. 2015-ci ilin fevralında birinci devalvasiya getdilər. Mərkəzi Bank rəhbərliyi səviyyəsində durub elan elədilər ki, neftin qiyməti 40 dollar səviyyəsində düşənə qədər biz manatı qoruyub saxlaya biləcəyik. Ancaq indiyəcən ortada, bəlkə də var, biz bilmirik, yəni elan olunmayıb. Ortada real bir araşdırmalar ortaya qoyulmayıb ki, 40 dollardan aşağı düşəcəyi təqdirdə neftin qiyməti, valyuta bazarında nələr baş verəcək? Nə qədər ajiotaj formalaşa bilər? Bunun qarşısını almaq üçün hansı tədbirlər görəcəklərmi? Əgər belə araşdırmalar olsaydı, yəqin ki, fevralın, dekabrın 21-dəki devalvasiya və o ətraf, o vaxtlar baş verən proseslər olmazdı. Bu göstərir ki, heç bir araşdırma olmayıb. İndi də cuman eləyirlər ki, əhalin evində yastıqlarda vəsait var. Araşdırmalar aparıblar ki, nə qədər vəsait var. Həqiqətən bu istiqrazlar buraxılanda əhali bunu alacaq. Yəni burada bir, həqiqətən bunları güman elədikləri kimi əhalinin evində yastıqlarda bu qədər vəsait var. Bu çox önəmlidir. Bunun qiymətləndirməsi varmı? Nə qədər bunlar güman edirlər? Nə qədər istiqraz buraxılanda bunun alınacağına ümid edirlər? Bu çox vacib məqamdır. Məsələn, şəxsən mən düşünmürəm ki, ölkənin valyuta bazarında yaranan ajiotaj
əhalinin evində olan vəsaitlərdir. Kim? Məhər pensiyacıların pensiyasını alan kimi dollar almaq istəyirlər. Nə bir şey yoxdur. Bəli. Hamı yaxşı bilir ki, dollar ajiotajının yaranmasında sadəcə həmin o biznes sferasında baş verən proseslər mühüm rol oynayırdı. Ona görə ki, ölkədə istehlak olunan malların əksər hissəsi xaricdən gətirilir. Biz dəfələrlə demişik ki, hətta ölkə daxilində istehsal olunan məhsulların komponentlərin 80%-ə qədər xaricdən gətirilir. Deməli, bunlar davamlı olaraq ölkədən dollar axınmasını gətirib çıxarır. Bunlara dollar ehtiyacı var. İkincisi, həmin dövrdə toptan satış ticarətlə pərakəndə satış ticarəti arasında münasibətlər dollara keçmişdi. Hətta toptan satış ticarətçilər müddət vermədən bir və ya iki gün ərzində özlərinin verdiyi məhsulların qiymətini dollarla geri almaq istəyirlər və təbii ki, artıq bütün pərakəndə ticarət dollar almasına getməli idi. Yəni, bütün bu proseslər də görürük ki, və nəhayət o ajiotajda böyük vəsait sahibləri mühüm rol oynadılar. Yəni, bu baxımdan mənə elə gəlir ki, bax, bu alətlərdən ki, istifadə olunur istiqrazların buraxılması, bunun əvvəlcə çox yaxşı bir araşdırmaya ehtiyacı var idi ki, gözləntilər nədən ibarətdir? Çox güman ki, araşdırma aparılmayıb və yaxud da ki, aparılıb, amma bu fikirlər də var ki, ola bilsin ki, həmin istiqrazlar, misal üçün, təqaüdlərin verilməsində, maaşların, dövlət təşkilatlarında işləyənlərin maaşların verilməsində istifadə olunsun. Yəni, insanlar öz maaşlarını həmin istiqrazlar vasitəsindən alsınlar, belə bir fikirlər var. Bu, doğru addım olarmı? Bu, artıq belə deyək ki, bir başa insan hüquqlarının pozulması olar. Hətta mən iqtisadi yox, bir qədər dəfərli. Ona görə ki, insanlar aldıqları əmək haqqı elə böyük həcm deyil ki, onun ya hansısa hissəsini, ya da tam istiqrazlarla verilsin. Necə yəni? Və bu insan, istiqraz onun üçün verilir ki, vəsait dövrəyə cəlb olunsun, bir müddət insanlar bunu almasınlar geri və insanlar həmin istiqrazlardan gəlir götürsünlər. Ancaq əmək haqları, Azərbaycanda əmək haqının səviyyəsi ilə yüksək deyil. O əmək haqlarının böyük əksər hissəsi insanlar hətta əmək haqqı almamış artıq mağazalara misiyə mal almasına verilir. Yəni, əmək haqqı alan ki, mağazalara gedir. Və bugünkü gündə də insanlar həmin o, belə deyək, bazardakı duruma görə əmək haqqı alan kimi onu bazara çıxaracaqlar. Və bu da çox önəmlidir. Biz ölkədə biznesin canlanmasını istəyiriksə, bazarda canlanma olmalıdır. Bazarda mal alınmalıdır ki, tələb olmalıdır ki, istehsal baş versin. Yəni, sizin dediyiniz addımlar, əgər baş, bu, inanmıram belə baş versin. Ancaq bu həmin o məhdudlaşdırıcı addımlardan biri olar. Hətta mən yenirəm ki, əmək haqqı tam deyil. Onun bir hissəsi belə istiqrazlarla verilməyə cəhd olunarsa, mən yenirəm bu arzu olunan bir şey deyil. Bu, məhdudlaşdırıcı bir addımdır. Bu, əksinə, böhrandan çıxma vasitəsi deyil. Bu, yalnız hansısa problemin sonraya keçirilməsi deməkdir və o problemlər sonra daha ağır formada özünü göstərə bilər. Yəni, indiki halda da istiqrazların buraxılması, yenirəm ki, vasitə olaraq, alət olaraq doğru alətdir, ancaq onun gözlənilən effekti verib verməyəcəyini zaman göstərər. Çünki söhbət yalnız hələ əhalə o pulun olmasından getmir. Söhbət ikinci məqam. Əhalinin həmin istiqrazlara etibarlığı, etimadı nə qədər olacaq? Yəni, bugün bank sektoruna bir etimadsızlıq var. Bəli. Həmin etimadsızlıq əgər istiqrazlarda olarsa, nə baş verəcək? Biz unutmayaq ki, biz hələ SSR-dən ayrılandan uzun müddət keçməyib. İnsanlar nə əvvəlki pul islahatları, nə əvvəlki dövrdə istiqrazların qaytarılmamasını unutmayıblar və yaxud Sovet dövrdən qalma əmanətlərinin sonradan nə cür qaytarıldığını unutmayıblar və adətən bu cür böhranlar dövründə o proseslər bir daha xatırlanır və bir daha yada düşür və ona görə də etimad məsələsi burada yenə önəmli rol oynayacaq. Yenirəm ki, biz də çox istərdik ki, bu alətlər işləsin, o vəsaitlər dövrəyə qoşulsun, Azərbaycanda iqtisadi bir canlanma formalaşsın. Ancaq yalnız bu iqtisadi canlanmanı təmin edəməyəcək. Gəlin danışaq, yəni təsəvvür edək, istiqrazlar alındı. Dövlət büdcəsinə vəsait gəldi. Dövlət büdcəsinin vəsaiti, bu cür borclanma vəsaiti adətən büdcə kəsirinin örtülməsinə istifadə olunur. Hansı ki, bizdə artıq elan olundu ki, dəyişikliklərdən sonra təqribən 1.5 milyardlıq bir büdcə kəsiri gözləndir. Və yaxud bu vəsaiti yönəltmək lazımdır sahibkarlığa ki, güzəşli kreditlər firmasında büdcədən sahibkarlıq canlandırılsın. Bax, burada da məsələ var. Azərbaycanda indiyəcən bir formalaşmış, oturmuş yerli istehsal demək olar yoxdur. Bəli. Xaricdən artıq bu dəfə komponent gətirib yerdə istehsal təşkil etmək sərfəli olmayacaq. Bu müəssisələr, xarici komponentlərdən asılı müəssisələr, ölkə daxilində bu komponentləri axtarmağa məcburdurlar. Bu da zaman tələb edir. Yəni, məsələn, kənd sərfəti xammalı, emal olması, özünüz bilirsiniz, məhsulun yaradılması ən az 6 ay, 1 il vaxt çəkəcək. Hələ bu torpağın, kənd sərfətinin o qədər ciddi problemlərin həllini tələb edir.
Bak bu dövr ərzində bu müəssisələrin fəaliyyəti dayansına baş verəcək. İkincisi, sahibkarlığın mühitinin yaxşılaşdırılması istiqamətində haqqında danışılırdı, müəyyən adımlar atılırdı. Bu proseslər hələ nəticənin verilməsi zaman tələb edir. Çünki biz islahatların kompleks olmadığını görürük. Necə ki, gömrükdə dedilər, insarçılıq ləv olunur. Bəli. Ancaq nə baş verir? Sadəcə bütün proseslərin rəsmiləşdirilməsi baş verir. Ancaq hələ geniş mənada rəqabətli bir məhsul gətirilməsinin bir şahidi olmuruq. Və həmin rəsmiləşdirmə də baş verəndən sonra məlum olur ki, mövcud rüsum və vergi dərəcələri məhsulların ölkəyə həddindən artıq qiymətini yüksəldir və bunun nəticəsində də artıq ölkə bazarında bahacılıq yaranır. Məsələn, onun qiymətindən bağlı özünüz gördünüz. Dövlət bəli, bununla bağlı məcbur oldu ki, belə deyək ki, aşağı salsın bunu. Əslində qalsa, devalvasiya gedəndə də eyni söz deyirdilər ki, devalvasiya ölkə daxilində istehsalı stimullaşdıracaq. Ancaq bu yalnız devalvasiyanın olmur. Mühit bu şəraiti yaratmalıdır. Ehtimal oradan yaranır ki, deməli, bu istiqrazlar əgər buraxılarsa və bunu əhali kütləsi, belə deyək ki, almazsa, sizin dediyiniz kimi inamsızlıq göstərərsə və onları əldə etməyə çalışmazsa və istiqrazlar demək olar ki, dövlətin əlində qalacaq və onu kimlərəsə, belə deyək də, məcburi qaydada verməlidir. Ehtimallar burada yaranır. Elə bir ehtimal ola bilər. Bəli, sosial şəbəkələrdə də bu fikirlər yer almışdı. Yastıq altı məsələsi. Hökumət, sizin dediyiniz kimi biz bilmirik, onlar hər hansı bir araşdırma aparıblar və yaxud da ki, aparılmayıblar. Amma niyə elə hesab edir ki, insanların pulları daha çox yastıq altındadır? Valla bu da aslında geniş yayılmış bir yanaşmada fikirdir ki, insanlar müəyyən vəsaitlərini yastıq altında saxlamağa meyillidirlər. Təbii ki, insanların xarakterində var. İnsanlar, məsələn, hər kəs evində müəyyən məbləğdə vəsaiti nağd saxlamağa maraqlıdır. Çünki gözlənilməz istənilən hadisələr üçün bunlar baş verə bilər. Qızıl zinət əşyaları kimi saxlamağa meyillidir. Daşınmaz əmlak kimi saxlamağa meyillidir. Yəni bu baxımdan təbii ki, ciddi şəkildə araşdırmalara ehtiyac var ki, əhalinin gəlirləri və xərcləri arasında olan vəsaitin hansı hissəsi bu gün məsələn investisiyalara indiyəcən yönəldirdi, əmanətlərə yönəldirdi, hansı hissəsi həqiqətən də əhalinin əlində qalıb. Özə əhalinin, mən inirəm ki, Azərbaycanda əhali gəlirlərinin indiki formasında, məsələn biz yenə statistikaya müraciət eləsək, Azərbaycanda 4,5 milyon nəfər məşğul əhali var. Bəli. Bunun yalnız 1,5 milyon nəfəri muzlu işçidir. Belə çıxır ki, qalan 3 milyon nəfər bu və ya digər formda özünə məşğul olan və ya digər sahələrdə sahibkar və ya digərdir. Bunların gəlirləri nə qədərdir? Ən böyük ehtimallardan biri, məsələn, xarici təcrübədə, nəzəriyyədə araşdırmalardan biri deyir ki, əhalinin xərclə gəlirləri və xərclər arasında fərqin əmanətlərə və investisiyalara yönəldilən hissəsindən qalan hissəsi ölkədən axmış kapitala bərabərdir. Ölkədən axan kapitala bərabərdir. Bəlkə bu kapital həqiqətən ölkədən axıb. Axı buna da bir zəmanət yoxdur. Yəni bu baxımdan yenirəm ki, bu məsələdə ortada ciddi araşdırmalar qoyulmayıbsa, bunun ciddi, belə deyək, gözlənilən nəticə verəcəyi şübhə doğurur. Söhbətimizin əvvəlində dediniz ki, ölkəmiz iqtisadi böhran içindədir. Ancaq Maliyyə Naziri Samir Şərifov öz çıxışında demək olar ki, böhrandan danışmadı, amma bu çaxnaşmanı yaradanları daha çox ekspertləri, yəni sizləri günahkar gördü ki, insanlar arasında belə deyək, ajiyataji o ekspertlərin proqnozları yaradır. İndi sizin imkanınız var, Sami Şərifova cavab vermək. Belə deyək, fikir bildirmək kimi olsun, bəli. Cavab vermək kimi olmasın. Buyurun. Əslində, suda boğulanın saman çöpünə yapışması kimi bir təsəvvür formalaşır. İndi təsəvvür edin ki, Bakının yollarında, küçələri asfaltlananda hamı görmüşdü bunu. Böyük bir mütəxəssis olmağa ehtiyac yox idi ki, bu yolların qurulması zamanı orada su keçirici şəbəkələrin formalaşdırılmadığını görəndən sonra deyək ki, yağış yağandan sonra Bakının küçələrində gölməçələr yaranacaq, elə deyilmi? Və bunu söylüyordular mütəxəssislər. İndi yağış yağandan sonra Bakının küçələrində o gölməçələrin, göllərin yaranılmasının səbəbkarı bunun olacağını söyləyən ekspertlərdir, yoxsa həmin yollarda bu su ötürmə şəbəkələrini yaratmayanlar? Bəlkə. Yəni, eyni yanaşmadır. Həqiqətən eyni yanaşmadır. Əgər siz yenirəm ki, əksinə diqqət yetirsə sosial şəbəkələrdə həmin üzdə olan iqtisadçıların hamısına fevralın 21 devalvasiyasından sonra iradlar onunla bağlı idi ki, bu ekspertlərin heç bir devalvasiyanın olacağını söyləmədi. Düzdür. Hətta tənqidlər də gedirdi. İkincisi, bəli, gözlənti var idi. Biz, əksinə biz də bu prosesin hərək etdiyini görürdük. Özləri də bunu görürdülər. Və yaxud birinci devalvasiyadan sonra ikinci devalvasiyanın baş vermə məsələsində kimi.
Ekspertlərin böyük əksəriyyəti o mövqeydə idi ki, devalvasiya qaçılmazdı. Ona görə ki, artıq neft 40 dollardan aşağı düşüb. Bunu özləri bəyan eləmişdilər ki, 40 dollardan aşağı düşəndən sonra mənası saxlamaq çətin olacaq. Düzdürmə? Və bu bəyan olunub. Bunu biznesmen deyişdi, bunu hökumət daxili qruplaşmalar deyişdi, bunu vətəndaşlar deyişdi. Biz də deyirik, biz ehtimal edirdik ki, ilin sonuna kimi bəlkə də getməyəcək devalvasiya. Ancaq özləri buna getdilər. İndi sonra qərarlar verirlər, sonra qərarları geri oxuyurlar. Bəli. Bütün bu etimadsızlığı formalaşdıran hökumətdir, yoxsa ekspertlər? Bunu fikirləşsinlər. Yəni, digər bir tərəfdən, axı, yalnız bayaq dedim ki, onun əsası olmasaydı, o ajiotaj baş verməzdi. Əksinə, o ajiotaj, mən yenirəm ki, mən əvvəl də qeyd elədim, ölkə bazarında, ümumiyyətlə siz, həqiqətən valyuta dəyişmə məntəqələrində, bankların qarşısında, şəhər boyu hər yerdə uzun-uzun növbələr gördünüz. Gördünüz elə bir şey? Məncə olmadı. Bir-iki yerdə belə hadisələr rast gəldi. Bu o deməkdir, demək kütləvi ajiotaj olmuyor. O ajiotaj dedikləri dollar olan tələbat, əmək haqqısını, pensiyasını dollara çevirən insanlar deyil, özlərini aldatmasınlar. O ajiotajın arxasında dayanan böyük sərvət sahibləri, hansı ki vəsaitini dollara çevirmək, saxlamaq istəyirdilər, uzun müddət mənatı saxlamışlar və onların da böyük əksəriyyət korrupsiya gəlirlərindən malikdir, bu insanlardır. Biznes dairələri üçün zəruri olan valyuta alışını həyata keçirənlərdir və s. Mən geniş mənada əhalinin geniş təbəqəsində çoxlu manat kütləsi olub onu dollara çevirmək istəyindən yaranan ajiotaj olduğunu düşünmürəm. Və bu baxımdan, belə deyək ki, ölkə iqtisadiyyatının mövcud durumunu araşdırıb ortaya qoysunlar. Nə üçün bu proseslərin bu cür getdiyini ortaya qoysunlar, sonra ekspertləri günahlandırsınlar ki, siz, belə deyək, sizin dedikləriniz ajiotaj yaradır. Əksinə, mən səmimi şəkildə deyim ki, Azərbaycanda elmi araşdırmalar normal getmədiyinə görə, vətəndaş cəmiyyəti məhv olunub ciddi araşdırmalar getmədiyinə görə, biz real vəziyyət olduğundan daha yumşaq təqdim edirik. Çünki bizim də, belə deyək, dərin araşdırmaları aparmaq imkanlarımız məhdudur. Ola bilsin ki, hökumət nümayəndəsinin ekspertlər günahlandırmağının səbəbi odur ki, onlar əhali arasında bir növ sakitçilik yaratmaq istəyirlər və sizə inamsızlığı demək istəyirlər ki, yəni siz hər şey olduğu kimi və yəni öz proqnozlarınıza əsasən deyirsiniz və devalvasiyanın olacağını əvvəlcədən deyirdiniz və digər şeyləri. Bunlar çalışırlar ki, bunlar deyilməsin və əhali və yaxud da ki, bunlara inanmasın görünür. Amma bir yandan baxanda da hökumət özünü bir qədər belə deyil, dik tutmağa çalışır. Yəni, baş verənlərin ona o qədər də təsir etmədiyini göstərir. Çünki bu vaxta qədər heç bir çıxışda böhran sözünü, yəni mən eşitməmişəm. Kəmran Məlum, vətəndaşlara ekspertlər desə də deməsə də, vətəndaşlar özünün adi gündəlik həyatında canı ilə bunu hiss edirlər. Necə, insanlar mağazaya girirlər, mağaza qiymətlərinin qalxmasını görürlər, televizordan çıxıb təbliğat aparırlar, qiymət qalxması yoxdur. Vətəndaş necə inansın? Orada da insanlar danışır. Bəli, yox, danışsa da dəxli yoxdur. Yəni, onu məcbur edirlər danışmağı bir çox hallarda. Yəni, hamı bunu görür və bu cür yalan təbliğata heç kəs inanmayacaq. Yalandan qaçmaq lazımdır. Böhran dövrünün ən böyük vacib tələblərindən biri odur ki, hökumət hər hansı yalan təbliğatdan imtina edəcək. Səmimi olacaq, addımlarında da səmimi olacaq və əhali ilə yardım istəyir əhalidən, əhali açıq tekstlə desin ki, bəli, biz bu böhran vəziyyətindən çıxmaq üçün sizin yardımınızı əl-ələ verib çıxmalıyıq. Yəni, cəmiyyətə daha çox açıq olmaq lazımdır, daha səmim siyasət yeritmək lazımdır, daha ardıcıl siyasət yeritmək lazımdır. Özləri qərar verirlər, adi bir şey deyək. Alkohol kartlar. Bəli, bəli. Biz hələ ötən gün yayına bu söhbət düşəndə ekspertlər dedilər ki, ölkədəki bazarın mövcud şəraiti bunun tədbiqinə imkan vermir. Ona görə ki, ölkə mağazalarının böyük əksəriyyətində o kartlardan istifadə etmək üçün aparatlar yoxdur. Bunun niyə yoxluğuna baxmadılar? Baxmadılar ki, həmin aparatların alması biri həmin mağaza üçün 25-30 manatı, ayda 25-30 manat xidmət haqqı tələb olunur. Ona baxmadılar ki, başqa bankın kartından istifadə edəndə həmin şeylərdə 2% ora əlavə vəsait yüklənir. Sahibkar 4% Bakı şəhərində özünün gəlirindən hökumətə vergi ödəyir. Banklar istəyirlər ki, 2% ona geçsin. Əlavə bu qədər xidmət haqqı ödəsin. Bu ölkə boyu, bunlar nə qədər bu təminat var? Yəni, bütün bunlara baxmadan bunu tədbiq etmək istəyirlər. Hətta mən yenirəm ki, mən arağa qarşı bu cür tədbirlərin ziyaratıqı effektdən danışmıram. Texniki təminat səviyyəsindən danışıram. Bunu görürüksə, biz deyiriksə, bu baş tutan deyil. Durub demək ki, əhali buna hazır deyildi, gülünçdür. Əhali yox, siz buna hazır deyildiniz. Və yaxud
10.000'ə qədər 10.000 dollara ekvivalentə malın ölkə xaricdən belə deyək ki, şəxsi istifadə üçün malların gətirilməsinə razılıq verilməsi. Ekspertlər yenə bu qərar veriləndə dedilər ki, işləməyəcək. Ona görə bunun işləmə mexanizmi yoxdur. Qısa müddətdən sonra ləğv edirlər və çıxıb nazir səviyyəsində adamlar deyirlər ki, əhali bundan su istifadə etməyə çalışdı. Yenirəm ki, hər şeydə əhalini günahlandırmaq olmaz axı. Nə qədər olar ki, məyər bu əhalini siz görmürsünüz ki, Bakı bas avtobuslarından istifadə zaman necə qaydaya əməl edirlər və yaxud asan xidmət. Yəni, orada da işləyənlər də bizim əhalidir, elə deyilmi? Xidmət alanlar da bizim əhalidir. Deməli, hökumət hansı sayədə qayda yaratmaq istəyirsə, orada qayda yaratmaq mümkündür. 20 yanvar metro stansiyasının üstünə baxmasınız mı? İllərlə eyni biabırçılıqlar baş verir. Polis orada dayanır, qadağan olunmuş yerlərdə taksilər dayanır, qadağan olunmuş yerlərdən bütün proseslər baş verir. Niyə qaydanı yaratmaq istəmirlər? O qədər mi mürəkkəb? Amma 28 may metrosu ətrafında var idi bir vaxtlar. Qaydanı yaratdılar. Qaydanı yaratdılar. Deməli, qayda yaratmaq funksiyası hökumətin üzərindədir. Və əhali baxır, harada qayda yaradılırsa orada qaydalara əməl olunur. Bunu belə deyək, çox sayılı təcrübələr də sübut edib və burada əhalinin heç bir günahı yoxdur. Azər müəllim, son günlər ən çox müzakirə olunan məsələlərdən biri də azərbaycanlı bir məmurun xanımının Türkiyədə 20 milyona 16 villaya sahiblənməsi xəbəridir və bunu media tirajladı və bir neçə gündür bu, belə deyək, mediada gedir, eyni zamanda da sosial şəbəkələrdə çox geniş müzakirə olunur. Ötən gün bununla bağlı açıqlama verildi, hətta həmin şəxs, adı çəkilən həmin məmur onun xanımı olmadığını söyləsə də, amma hamımız bilirik ki, Azərbaycanda bu, belə deyək, korrupsiyalaşmış məmurlar var. Mən istəyirdim bir qədər də bunlar barəsində fikir mübadiləsi aparaq. Azərbaycanın bu vəziyyətində bu məmurlar bir Azərbaycan, hər halda bunlar da bir Azərbaycanlıdır. Niyə öz, belə deyək, ehtiyatlarından Azərbaycanın xeyri üçün istifadə etmirlər? Çünki illərdir ondan çörək yedirlər, amma bugün istifadə etmək istəmirlər. Sizcə niyə? Bilirsiniz, korrupsiya məsələsi təbii ki, Azərbaycan üçün ciddi məsələlərdən biridir. Uzun illərdir korrupsiyaya, belə deyək ki, əsaslıq indeksində Azərbaycanın mövqeyinin harda olduğunu görürük və əslində qalsı ölkəyə xarici investorların cəlb olunması zamanı bu indeks çox önəmlidir və bunu beynəlxalq səviyyədə diqqət yetirirlər. Konkret sizin dediyiniz hadisənin də çox önəmli bir tərəfi var. Bu hadisə olub mu, olmayıb mən bilmirəm. Ancaq bilmirik, çox vacib başqa məqam var. Hamı bilir, özə bilirsiniz, məlumat yayılan kimi cəmiyyət bunu olmuş hadisə kimi kabul edir. Ona görə ki, cəmiyyətdə artıq formalaşmış və hamının inandığı bir şey var ki, Azərbaycanda məmur təbəqəsi son dərəcə korrupsiyalaşıb. Çünki heç kənara baxmaq lazım deyil. Ölkə daxilində məmurların həyat səviyyəsinə baxın, onların malik olduğu villalara baxın, onların yaşam səviyyəsinə baxın, hər şey göz önündədir. Onların heç biri aldıqları əmək haqqını o yaşam standartlarında yaşaya bilməzlər. Bu, gözlə görünür. Bunun haqqında tədbir uzun müddətli görülmür. İkincisi, korrupsiya məsələsi və korrupsiyaya qarşı mübarizə məsələsi şəffaflıq, hesabatlıq məsələsidir. Müstəqil media məsələsidir, vətəndaş cəmiyyəti məsələsidir. Ölkədə müstəqil media aradan çıxarılıbsa, artıq həmin məmurlara xidmət edən, onların pulları ilə fəaliyyət göstərən media geniş yayılıbsa, təbii ki, korrupsiyanın üstü açılmayacaq. Ölkədə vətəndaş cəmiyyəti sıxışdırıldısa, müstəqil vətəndaş cəmiyyəti və zaman-zaman vətəndaş cəmiyyəti məhz ona görə sıxışdırıldı ki, o korrupsiya məsələlərini ortaya çıxarırdı, təbii ki, korrupsiyanın genişlənməsi baş verəcək. Əgər hökumət qurumlarından illər boyu hesabatlıq və şəffaflıq tələb olunursa, hələ də bunun standartları işləməyibsə, hələ də ciddi şəkildə bu şəffaflıq, hesabatlıq standartlarına əməl olunmursa, təbii ki, burada korrupsiyan olması qaçılmazdır. İllər boyu danışılmasına rəğmən, məmurların gəlir bəyannaması təqdim eləməsi təmin olunmursa, bu cəmiyyətə açıqlanmırsa, təbii ki, korrupsiya qaçılmazdır. Yəni, bu baxımdan problemin mahiyyətində ölkədə olan korrupsiya mühiti dayanır. Problemin mahiyyətində bu korrupsiya mühitini aradan qaldırmaq istəyini, belə deyək ki, təmin edə biləcək şərtlərin olmamasıdır. Əslən, Prezident özünün son çıxışlarında da ictimai nəzarətin gücləndirilməsi zərurətindən danışır və bu yalnız son çıxışında deyil. Biz də son illər dəfələrlə bu çıxışların şahidi olmuşuq, ancaq ictimai nəzarətin təmin olunması mexanizmləri nədən ibarətdir? Müstəqil vətəndaş cəmiyyəti. Bəli, məhz tənqidi yanaşma olacaq. Həmin faktlara baxın, məsələn, haqqında danışdığımız faktlar. Bu faktlar ortaya çıxarılmazdan əvvəl, hətta orada o şəkillər, zıtlar olsa da, media bunu Türkiyədə olan müvafiq qurumlarından dəqiqləşdirə bilərdi. Onlarda bu məlumatlar açıqdır.
tam ciddi şəkildə ortaya qoyabilir. Bunu hökumət qurumları deyilir. Ancaq hələ də gecikir, araşdırma aparılır. Bu qədər müddət araşdırma mı aparılır? Əgər Türkiyənin müvafiq qurumlarına müraciət edib bu məlumatı əldə etmək o qədər zaman tələb edir? Yəni bu baxımdan ortada olan bir məsələ var. Zaman-zaman mətbuatda səslənən korrupsiya faktları haqqında heç bir ciddi reaksiyalar görünmür. Evet. Xüsusilə icra başçılarından tutmuş müxtəlif məmurlara qədər bunlar olur. Yəni siz bunu hətta gizlətsələr də əhali bunu görür. Heç bir reaksiya yoxdur. Və burada da bu məlumatlar bundan sonraki dövrdə təsəvvür edin, böhran artdıqca mülkiyyətin yenidən bölgüsü prosesləri getdikcə, kimlərsə vəzifədən uzaqlaşdırıldıqca, təbii ki, müxtəlif maraq qruplarının bir-biri haqqında məlumatın ötürməsi halları artacaq. Bunun doğru mu, yalan mı informasiya olmasını yoxlamaq imkanları mətbuatımızın məhduddur. Və sensasiya xətrinə hər kəs bu məlumatları yaymağa çalışacaq. Bax, onda aləm qarışacaq bir-birinə. Onda bizim də doğru düzgün məlumat əldə etmək imkanlarımız məhdudlaşır, doğru düzgün qərarlar vermək imkanı məhdudlaşır. Ancaq bundan istirən kim olacaq? Təbii ki, hökumət və əhali. Hökumət bu korrupsiyalaşmış məmurların varını, dövlətini, belə deyək, imkanlarını, nəyə sahib olduqlarını araşdırma aparıb özü ortalığa qoyub və onlardan tələb edə bilməzmi? Bunun imkanı yoxdurmu? Mən düşünmürəm ki, belə məlumatlar onlarda yoxdur. Mən fikirləşirəm, belə məlumatlar var. Kimin nəyə malik olduğunu, kimin nə ilə məşğul olduğunu hamı yəqin ki, bilməmiş deyil. Əgər əhali bunu bilirsə, Azərbaycan barajlı bir ölkədir. Və bayaq dediyiniz sual, nə üçün o ölkə daxilində bunlardan istifadə eləmir, xaricə köçürürlər? O, əvvəla elə özü də bilir ki, bu vəsaitlər zəhmətsiz qazandıb, korrupsiya yolu ilə qazandıb, oğurluq yolu ilə qazandıb və bunun burada ona təminat, onu qorumaq, müdafiə etmək imkanları məhduddur. O düşünə bilər ki, sabahlar fərqli situasiya ola bilər. Yəni, o fürsətdən yararlanır, mövcud fürsətlərdən. Ona görə ən etibarlı məkan haradır? Təbii ki, xaricdə bunu yatırtmaq. Hətta mən yenə deyirəm ki, zaman-zaman mətbuatda səslənir ki, Azərbaycan məmurlarının böyük əksəriyyətinin övladları heç Azərbaycan vətəndaşı deyil. Bəli. Onlar xaricdə yaşayırlar. Hətta dövlətin ayırdığı vəsait hesabına gedib xaricdə təhsil alan məmur övladları xaricdə qalıb işləyirlər. Bəyənmədikləri Avropada. Ötən gün ilə baş verən hadisələrdən biri də Prezidentin özünə iqtisadi islahatlar üzrə köməkçi təyin etməsi oldu. Prezidentin iqtisadi məsələlər üzrə köməkçisi var idi. İndi iqtisadi islahatlar üzrə köməkçisi də, belə deyək, artdı. Bir-birinə bu, yəni, bu işlər qarışmayacaqmı? Çünki belə bir fikirlər var ki, əgər iqtisadi məsələlər üzrə köməkçi varsa, buna niyə ehtiyac var idi? Əslində, islahat aparmaq niyyət varsa, islahatlar aparılacaqsa, bunun mütləq şəkildə mövcud qurumlar deyil, yeni bir institutun yaradılması önəmlidir. Artıq təcrübələr göstərir ki, mövcud nazirlər və ya nazirliklər daxilində islahatların aparılmasına onlar özlərinin cavabdeh olması mümkünsə olacaq. Onlar özlərinin cari işlərinə məşğuldurlar, onlar özlərinin üzərinə qoyulmuş vəzifə funksiyaları yerinə yetirmədilər. Ancaq islahatların həyata keçirilməsi, bu işə məsul olan və hamıya göstəriş verə biləcək xüsusi bir institutun yaradılması, səlahiyyətli institutun yaradılmasına ehtiyac var. Məsələn, bu baş nazirin birinci müavini səviyyəsində və yaxud prezidentin köməkçi səviyyəsində ola bilər. Onun bir komandası yaradılmalıdır. Onlar islahatları işləməlidirlər ki, nə olmalıdır, necə olmalıdır və o islahatların həyata keçirilməsində bilavasitə məsuliyyət daşımalıdırlar və bütün işlərin əlaqələndirilməsində onun vasitəsində həyata keçirilməlidir. Yəni, bu baxımdan belə bir institutun yaradılması indiki halda zəruridir. İndi bunun yalnız kömək səviyyəsində mi qalması, yoxsa xüsusi bir nazir statusunu gələcəkdə verilib, o işlərin ona həvalə olunması vacibdir. Ona mütləq bir komandası olmalıdır, bu islahat komandası olmalıdır və bütün islahat işlərinin həmin bir mərkəzdən idarə olunması, əlaqələndirilməsi vacibdir. Yəni, bu baxımdan institut zəruri institutdur. Ancaq onun hansı istiqamətində necə fəaliyyət göstərəcəyini zaman göstərir. Təbii ki, bu sizin sahənizdir, iqtisadi islahatlar, yəni iqtisadiyyat sizin sahənizdir, amma niyə məhz iqtisadi islahatlar? Çünki bir çox ekspertlər deyirlər ki, burada həm də siyasi islahatlara ehtiyac var. Olmazdı mı elə islahatlar üzrə köməkçisi və yaxud da ki, bir digər? Bu məsələni gəlin belə deyək. Həvvəla, hökumət hələ də özünüz görür ki, ölkədə ciddi bir iqtisadi böhran olduğunu etiraf eləmir. Düzdürmü? Ancaq iqtisadi islahatlar böhranın olduğunu etiraf eləyib eləməmək nasıl olmaq ehtiyac var. Çünki uzun müddət biz danışırıq ki, bu ölkədə islahatlara ehtiyac var. Həm sosial sahələrdə, səhiyyədə, təhsildə, sosial müdafiə təminat sahəsində, həm biznesə, belə deyək, digər sferalarda xüsusilə biznesə yaxın. Məsələn, xüsusilə niyyət qərarları dövründə
dövlət həddindən artıq üzərində böyüklük götürüb. Həm kommunal sferanı özü tam maliyyələşdirir, özü belə deyək saxlamaqla məşğuldur. Dövlət qurumlarının nəzdində çox saylı MMC-lər formalaşıb, biznes strukturlar formalaşıb. Dövlət vəsaiti hesabına biznes quranlarının sayı artıb. Yəni dövlət biznes məsuliyyətindən bir xeyli dərəcədə kənarlaşmalıdır. Yəni özəlləşdirməyə, dövlətsizləşdirməyə ehtiyac var. Və biznes dövlət kooperasiyasının əlaqələrinin genişləndirilməsinə ehtiyac var. Bu sadə sahədə belədir. İndi siyasi islahatların getməsi üçün hökumət həqiqətən də iqtisadi böhranın olduğunu etiraf etməlidir və iqtisadi böhranın qaynaqlarından biri kimi indiyəcən olan idarə etmədə olan problemlərin olduğunu etiraf etməlidir. Yəni bu növbəti mərhələ kimi gedir. Yalnız bu halda da siyasi belə deyək ki, islahatların zəruriliyi gündəmə gələ bilər. Yəni bu baxımdan artıq bu onu göstərir ki, hökumət iqtisadi islahatlara getmək niyyətindədir. Siyasi islahatları hələ ki zəruri hesab eləmir. Sonra gec olmayacaq? Gec olacaq. Ona görə ki, biz dəfələrlə demişik ki, Azərbaycanda bu saat mövcud iqtisadi böhranın həm də səbəblərindən biri siyasi institutların doğru qurulmamasıdır. Yenə deyirəm ki, siyasi böhranla hakimiyyət böhranı bir-birinə qarışdırmayaq. Bunlar biraz fərqli proseslərdir. Biz siyasi böhrandan deyirik. Ona görə ki, biznes mühitinin yaxşılaşdırılması ölkədə hüquqi institusional mühitin düzəldilməsini vacib edir. Yəni, müstəqil məhkəmə sistemi olmadan ölkədə müstəqil sahibkarlıq olmayacaq. Bunu bir dəfələ bilmək lazımdır. Mülkiyyət toxunulmazlığı təmin edilmədən Azərbaycanın normal biznes mühiti və sahibkarlıq olmayacaq. Qanunların hamı üçün bərabər işləməsi təmin edilmədən qəbul olmuş qanunların sahibkarlıq mühiti olmayacaq. Qanunların hamı üçün işləməsi təmin edən mühit nədən ibarətdir? Müstəqil məhkəmə sisteminin olmasından. Müstəqil məhkəmə sistemi olmayacaqsa, deməli, sahibkarlıq olmayacaq və bundan doğan digər amillər və biz bunu haqqda zaman-zaman danışmışıq. Yəni, bu çox vacibdir. Qanun qarşısında hamının bərabərinin təmin edilməsi, qanun qarşısında hamının bərabər təmin edilməyincə sahibkarlıq mühiti olmayacaq. Azad sahibkarlıq mühiti olmayacaq. Təşəkkürüm bildirirəm Azər Məhəm, studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Qonağımız İqtisadi Təşəbbüslərə Yardım İctimai Birliyinin sədri Azər Mehdiyev idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək. Salamat qalın.